gün ədədi ardıcıllıq və silsilələrin test izahını verəcəm. Deməli, HİM testində silsilələr bölməsi test 1-dən. Bir sualla izaha başlayıq. Də, şərtin ödəyən ədədlə silsilənin birinci həddini və silsilə fərqini tapın. Baxın, bunun həll etmək üçün belə bir biz, yəni A8-in, A9-un, A10-un açılışlarını da yaza bilərik A1-lə. Yəni yazarıq A1+7-dir, A1+8-dir kimi. Amma mən belə bir düsturdan istifadə eləməyi istəyirəm ki, A8-in yerinə biz yaza bilərik A9 - 1-dir. Onsuz bu ifadəni açanda biz A8-in cavabını verəcəyik. Və ya xod A-nın yerinə yaza bilərəm A9 + 1-dir kimi. Artıq bunu bildikcə indi bunlara əvəz eləyək. Baxın, birinci misaldan başlayıq. A8-in yerinə yazıram. A8-in yerinə A9 - D 1-dir. A9 olduğu kimi saxlayıram. A10-un isə yerinə yazıram A9 + D. Və cavabımız neçəyə bərabərdir? 27. De. Və A9 * A10 da təbii ki 18-dir. Mən bunu eləmə səbəbim nədir? A9-u tapıb ikinci tənlikdə əvəz edeyim. Baxın, burada dəyərləri silah gedəcək. D dəyərləri silah apardıq. 3 dənə A9 bərabər oldu 27-yə. Deməli A9-umuz 9-a bərabərdir. Əgər A9-umuz 9-dursa, o zaman gəlin biz yerinə qoyaq. A9-un yerinə burada 9 qoyuram. 9 * A10 = 18-ə. Beləliklə A10 bərabər olacaq. 18-i 9-a bölərsəm 2 çıxar. Baxın, mən əlimdə artıq A10 da var, A9 da var. Yadımıza salaq ki, silsilə fərqinin d-ni necə tapırdıq? Silsilə fərqini tapmaq üçün sonrakı həddən əvvəlci həddi çıxırdıq. Yəni 2-dən 9-u çıxardım, o da neçə eləyəcək -7. Silsilə fərqini tapdıq, lakin bizdən 1-ci həddi də soruşur. Gəlin o zaman a9-un açılışını yazaq. a1 + 8 = 9-a. a9-un yerinə -7 qoyuram. a1 + 8 * -7 = 9-a. Buradan A1-i hesablasaq, A1 = 9 ^ 56. A1 də bərabər olacaq 65. Deməli, A1-imiz 65-dir, D-imiz -7-dir. Baxaq görək bu tapdığımız test variantı harda var? A variantı deməli testin doğru cavabıdır. Bu, elə bilirəm aydındır. Keçək ikinci suala. Baxın, ikinci sualda ilk -həddinin n həddinin hasilini düsturunu verib. HN = 3 üstü n 3 üstü n və bölünsün n + 1 faktorial. Baxın, bu nə deməkdir? Deməli, ardıcıllığın deyir 6-cı həddini tapın. Ardıcıllığın 6-cı həddi odur ki. Hasilin 6-cı həddini verim, amma sizə bir şeyə diqqət eləyin, hasil düsturu verilib. İlk n həddinin hasili. Əgər siz 1-dən 6-ya qədər A1, A2, A3, A4, A5 və A6. 1-dən 6-ya qədər hədlərin hasilin tapıb və 1-dən A5-ə qədər də hədlərin hasilin hesablayıb. 1-dən 6-ya qədər hədlərin hasilin 1-dən 5-ə qədər olan hədlərin hasilinə bölsəniz, yerdə qalar onsuz A6. O zaman gəlin bu metoda əl ataq. Deməli, ilk öncə H6-nı hesablayıram. H6 nə deməkdir? 1-dən 6-ya qədər ədədlərin hasilidir, ayədlərin hasilidir. 3 üstdə 6 6+1 7 faktorial. Burada heç bir hələ ki sadələşdirmə də aparmıram. İndi H5-i də hesablayaq. H5 nə deməkdir? İlk 5 həddin hasilidir. İlk 5 həddin hasili də olacaq 3 üstdə 5 bölünsün 5+1 6 faktorial. Baxın, 6 həddin hasilini 5 həddin hasilinə bölsəm O zaman mənə verər altıncı hədd. O zaman belə yazaq. A6miz bərabərdir 3 üstdə 6 bölünsün 7 faktorialı. Böləndə də tərsinə vururam axı. 6 faktorial bölünsün 3 üstdə 5. Gəlin ixtisar aparaq. 3 üstdə 6 ilə 3 üstdə 5 getdi 3. 7 faktorialdan 6 getdi 7. Testin cavabı neçə oldu? 7də 3. O da hansı variantda var? D variantındadır. Baxaq digər bir suala. Aha, digər sualımız 3-cü sual, rekurent üsulla verilmiş ardıcıllıqdan söhbət edir. Baxın, 3-cü sual tipində sualları həll etmək üçün rekurent nə deməkdir? Rekurent geriyə qayıtmaq mənasını verir. Yəni geriyə qayıdaraq geridəki hədlərdən istifadə edib bizə lazım olan həddi tapmaq deməkdir rekurent üsul. Məndən hansı həddi soruşur? İlk 3 həddin hasilini. Baxın, ilk 3 hədd nədir? A1-dir, A2-dir və A3-dür. Amma baxaq, bizim əlimizdə hansıları var? Bizdə A2 var a2 var, lakin bizdə e, belə deyim a1 və a3 yoxdur. Baxın, düstur budur. an = an + 1 = 2an - 6 ifadəsidir. İndi mənə lazımdır n-in yerinə ilk öncə 1 qoymaq. Təbii ki, yadda saxlayım. Bu bölmədə ardıcıllıq nədir? E, belə deyək, natural ədədlər çoxluğunda təyin olunmuş funksiya. O zaman n-in yerinə siz 0 verə bilməzsiniz. Mümkün variant 1 verə bilərəm. 1 verərsəm nə alınar? Gəlin onu yazaq. 1 verərsəm alınar nə? nərin yerinə 2 bərabərdir 2a1 - 6 deyə bir ifadə alınar. Baxın. İndi rekurent sözünün burada bizim üçün ə, belə deyək də mənası nə olacaq? Rekurent sözü burada artıq bizi geriyə qaytaracaq. Necə? Baxın a2 neçə idi misalda? 4 idi. Mən a2-dən istifadə edib a1-i tapacağam. Yəni hansı həddən istifadə edib digər həddi tapırıq? a2-nin yerinə, baxın. a2-nin yerinə 4 qoyum. 4 = 2a1 - 6. 10 = 2a1 və a1-imiz bərabər olacaq 5-ə. Deməli a1 5-dir. a2 də artıq var burda elə 4-dür. Bir dənə qaldı a3. İndi bunu silə baxaq a3-ün hesablanmasına. Yaxşı, bu səfər nə verəcəm? N n-in yerinə 2 qiymətini qoyum n-in yerinə çi qiymətini qoysam a3 bərabərdir a2 a2 - 6. Ax a2-nin qiyməti verilib 4dür. 2 * 4 - 6. Bu da eləyəcək 8 - 6 2. Deməli, ə, digər bir qiymət də oldu 2. Yəni a3 oldu 2. a3-ün də yerinə 2 qoyum. İndi hasilini tapın. 5 * 4 = 20. Bu da eləyəcək 40 cavabı. 40 cavabı hansı variantda var? B variantı testin doğru cavabı oldu. Baxaq 4 nömrəsi. O, 4 nömrəli sual üçün m, belə deyək, əlavə əziyyət çəkməyə ehtiyac yoxdur. Burda ardıcıllığın tərifini bilmək kifayətdir. Axı mən bir az öncə dedim ki, ardıcıllıq natural ədədlər çoxluğunda təyin olunmuş funksiyadırsa, elə bir bənd tapırsız ki, bütün natural ədədlər çoxluğunda həmin ardıcıllıq təyin olunsun. Baxın, A variantında nə istəsəm qoya bilərəm, təyin olunacaq. B variantında ə, da həmçinin, B variantında amma Bələdiyyə B variantında da təyin olmayan nöqtə var, lakin B variantında təyin olunmayan nöqtə n bərabərdir -1 nöqtəsidir. Və -1 nöqtəsi siz bilməlisiniz ki, mənfi ədəd olduğundan ardıcılığa heç vaxt biz mənfi ədəd vermirik. Bəs burada hansı variantı mən götürə bilərəm? Hansı variantı götürə bilərəm? Deməli, burada götürəcəm E variantını. Səbəb nədir? n-3 ifadəsi nə vaxt 0-a çevrilir? n=3 üç qiymətində. 3 də natural ədəddir axı. Elə bir bənd tapırıq ki, hansısa bir natural ədədi qoyduqda orada kəsirlərin yaranır, yəni mənasız bir ifadə olur. Bu da təbii ki E variantındadır. 5 nömrəli sualımıza baxaq. 5 nömrəli sualda isə, deməli b3b5 hasilı verilib. Mən bunu belə eləmək istəyirəm. Bizdən hansı həddi soruşur? 5-ci həddi. Mən hər birin bunların 5-ci həddə gətirəcəm. Baxın. B3 vur B3-ün yerinə bir başa qoyum istəyirsiniz. E, deməli B3-ün yerinə qoyuram B5 bölünsün Q kvadratı. Baxın B5-i açılışın yazın. Siz B1-ə görə təbii ki, açılışın yazın. Q kvadratına bölsəniz görərsiz yerdə B3 qalır. Vur B5. Bərabər 8. Aşağıda da yazıram B5 vur. B7-nin əvəzinə yazıram B5 vur Q kvadratı. Və bərabərdir neçəyə 32-yə. İndi mən nə edəcəm bunu? Tərəf-tərəfə vuracam. Baxın, bu ifadəni gəlin tərəf-tərəfə vuraq. Tərəf-tərəfə vursaq düzəyi anlamayacaq. Deməli, vursaq belə bir sistem çəkmirəm. B5 bölünsün Q kvadratı vur B5. Sağı 1 vururam, solların 1. Vur B5, ikinci tənliyə vururam vur B5 vur Q kvadratı və bərabərdir 32 ilə 8-ə birbaşa vurub heç qüvvə şəklində yazmayaq. Bu da hansı ki eləyəcək? Deməli 256. İndi gəlin baxaq. Baxın Q kvadratları getdi ixtisar. B5-dən neçə dənə var burada? 4 dənə B5 üstü 4. B5 dördüncü dərəcə də bərabər 256. 256dursa B5-in də özü bərabərdir. Təbii ki, nə Q çıxacaq? mənfi müsbət dörd şəklində bu da eləyəcək hansı variant? D variantı. Bu da oldu bizim neçənci testimiz? 5 nömrəli sualımız. Baxaq digər bir suala. 6 nömrəli sual. Baxın, S12 nə deməyidi? İlk 12 həddinin cəmi. Mən S12-nin yerinə 6 nömrəli sualda belə bir yazılış yazmaq istəyirəm. S12-nin yerinə yazıram S10. Çünki görürəm ikinci yerdə 10 var. C üstəgəl A11 üstəgəl A12. Bax bu yazının nə olduğunu başa salım. Bu deməkdir ki, elə bu mötərizənin içi bütöv S12-dir. Çünki siz 10 dənə həddin cəminə A11 və A12-ni əlavə etsəniz, həqiqətən də 12 həddin cəmi çıxacaq və çıxılsın S10 yazıram. Bərabərdir neçəyə? Ya? 24-ə. Mötərizəni açsam, bəcədildim. Deməli, əgər S onları islah eləsəm, nötrəzəni açıb yerdə nə qalacaq? A11 topla A12 = 24 ifadəsidir. Deməli, bundan sonra mən nə edə bilərəm? Məndən soruşulur ilk 22 həddinin cəmini tap. İlk 22 həddinin cəmi nə deməkdir? S22 və bu bərabərdir 2A1 üstdə gəlinsin 21-dir böl 2 vur 22. İndi mənə lazımdır ki, 2a1 + 22d-nin neçə olduğunu. Təbii ki, onu da tapmaq üçün baxın bundan istifadə eləyəcəm. Buna necə istifadə edəyəm? Açılışlarını yazsaq əgər biz, bunun açılışını yazsam a11-in və a12-nin olacaq 2 dənə a1, çünki bu a1 a11 nə deməkdir? a1 + 10 deməkdir. Bu nə deməkdir? a1 + 11-dir. Və mən bunları toplasam əgər və toplasam olacaq 2a1 + 21-dir = 24. Deməli artıq mən o qismdə olan misalın cavabını bilirəm. Bu 124-dür. 24-ü 2-yə bölüb 22-yə vurmaq lazımdır. Bu deyilir 24 vur 11. 24 də 11-ə vuranda deməli 24 bu da 24 264. Eləcə görə hansı variantdadır? 264 də C variantıdır. Bu belə keçdik. Digər bir sualım. Digər sualımız 7 nömrəli sualdır. Deməli 7 nömrəli sualda nə deyə bilərəm mən? İlkincə baxın, e, burada S20-ni verib. S20 nəyə bərabərdir? S20 bərabərdir, deməli A1 + I20 / 2 vur I20-yə. Və bərabərdir 180-ə. Baxın, indi biz nə hesablayacağıq burada? A1 + I20 bərabərdir. Birbaşa bir, bir hesablama aparacağam. 180-i 20-yə bölün, 9. 9-u da 2-yə vursanız 18. Bunun müxtəlif çıxı iləmək olar. Siz bunun açılışın 2A1 + N - 1 * D / 2 vur end düsturu ilə də hesablaya bilərsiniz. Belə də hesablamaq olar. İndi baxın. Bu verilənlə mən bu tapdığımla 180-i 20-yə bölüb 2-yə vurdum, 18 çıxdı. V bizdən soruşulan ifadənin gəlin görə nə əlaqəsi var? Ədədi silsilədə siz bilməlisiniz ki, eyni uzaqlıqda duran hədlərin cəmləri eynidir. Və yaxud belə danışım, biraz daha sadə dilindən deyim. Bir şeye diqqət yetirin, 1 ilə 20 cəmi 21 eləyir. 5 ilə 16 cəmi 21 eləyir. Yəni elə A5 ilə A16-nın cəmi neçədirsə, A1 də A20-nin cəmi həmin ədəddir. Yəni bu ifadə bərabərdir 2 dənə A1 + ilə A20-yə. Çünki indeksləri cəmi bərabər olan hədlərin öz cəmləri də bərabərdir. Ədədi sistemlərin xassəsinə görə. O zaman bunu 18 alıbsınızsınız. 2-ni vurun 18-ə. Cavab neçə alacaqsınız? 36. O da 7-də A variantı var. Bir də deyirəm. Siz bu A1 A5 A16 A20-ni A bir həddin açılışına görə də yazsaydınız, yenə eyni cavab alardıq. Sadəcə biraz uzun çədərdi məsələnin həlli. Amma yanlış qayda deyil. Baxaq bu 8 nömrəli suala. Baxın, 8 nömrəli sualda mən nə edəcəm? 80-ın kvadratı - 79-un kvadratı. Nöqtə eser vurma düsturuna görə açıram. 80 - 79 80 + 79. Sonra davam eləyəm. 78-i yazıram. 78 - 77. 78 + 77. Və axırda nöqtələr, plus 4 - 3, 4 + 4 + 3. Deməngə gəlin görək nəyin elə bu. 80-dan 79 çıxanda 1 eliyəcək. 80-ın üzərinə 79 gəldik eləyir 159. Deməli bu nə deməkdir? 159 topla. Bu da yenə 1 eliyəcək. Digəri də eliyəcək 155 və azalı-azalı gedir. Son nəticədə axırı neçədə dayanır? 4^3 7-də dayanır. Təbii ki, bu 1 eləyir hamısının yanındakı. 1-ci ifadə 1 eləyir. 2-incisinin cavabı aldıq 7. Baxın, belə bir ardıcıllıq oldu. İndi bizdən soruşulur ki, bu ardıcıllığın cəmini tap. Birincisi bu ardıcıllıq ədədi silsilədir. Və ədədi silsilənin cəmini tapmaq üçün siz bilməlisiniz ki, 159-dan 7-yə qədər neçə hədd var. Bunu da tapmaq üçün deməli nədən istifadə eləyəcəm mən? E, belə bir düstur var ki, addis silsələdə n-ci həd düsturu a1 + n - 1 vur d. Baxın, burada mən n-i tapmalıyam. Yəni bir belə deyək də. E, bir sonuncu həddən baxın bunu silim. Sonuncu hədddən sonuncu hədddən birinci həddi çıxırsız, yəni e, belə deyək. Birinci hədd neçə idi? 159. Üstdə nömrəmiz yoxdur və neçini çıx azalır 4'dür. Yəni -4'dür. d-si. Bərabərli 7-yə. İndi gəlin yəni, bunu həll edək. 159 - 4 * (n - 1) = 7-yə. 4 * (n - 1) = 159 - 7 = 152. 152-ni 4-ə böldüm 38. Üstünə də 1 gəlsəm 39. Deməli bu ardıcıllığın sırası Yəni 159-dan 7-yə qədər 39 sayda ədəd var. O zaman e, SN bərabərdir 159 üzərinə gəl 7/2 vur neçə? 39. Həll eləsək bunu 166/2 vur 39 eləyir. Bu da eləyəsidir 83 vur 39. Yəni 3237 deyə bir cavab. Bu da hansı variantda var? B variantında testin doğru cavabıdır. Keçək başqa bir suala. Deməli, başqa bir sual, hansı sualdır? 9 nömrəli sualdır. Baxın, 9 nömrəli sualda nə etmək olar? Deyir ki, e, kənardakı ədədlərin cəmi. Baxın, 4 dənə hədd var. İndi mən bunu hansı ki, belə işarə edim, nöqtələrlə göstərim. 4 dənə hədd var. Kənardakı ədədlərin cəmi 7-dir. Kənardakı hədlərin cəmi 7-dir. Ortadakı ədədlərin cəmi isə 6-dır baxın indi biz belə danışaq. Əgər ortadakı ədədlərin cəmi 6dirsə, onda biri x ist sahətdən, digər olacaq 6 - x. Və yaxud kənardakıların da biri ydirsə, o biri olacaq 7 - y. Gəlin görək son nəticədə nə deyir. Deyir ki, 4 natural ədədin ilk üçü həndəs silsiləmə gətirir. İlk üçü həndəs silsilə, sonrakı üçü isə ədədi siz, sonuncu üçü isə ədədi sizlə. Baxın, bu ilk üçlü ədədi silsilədir. Və biz ədədi silsilədən bilirik ki, ədədi silsilədə belə bir qayda var ki, ardıcıl üç əd verilibsə, ortada duran hədd digər ikisinin ədədi ortasına bərabərdir. Yəni a + c / 2-dir. Əgər biz bunu düsturu bilirsə, deməli yaza bilər müəllim burada a 6 - x = 7 - y + x / 2. Yenidə deyirəm, hər hansı bir hədd onunla eyni uzaqlıqda duran hədlərin ədədi ortasıdır. Bunu çarpaz vursam sadələşdirsəm 12 - 2x = 7 - y topla x. E, deməli bunu da sadələşdirsək, əgər 12-dən 7 çıxsam 5, hamısını keçirirəm x y-lərin bir tərəfə. 3x - y = 5 deyə bir ifadə alıram. Bu bizim birinci ədədi sistemlə e, həndəsə sistemidir bircə deyirəm. A, birinci də həndəsə sistemidir. O zaman onu dəyişək. Həndəsə sistemlə deyirsə, 6 - x-in kvadratı bərabərdi. Həndəsə ilə də dedik, qayda bu cürdü ki, ortada duran həddin belə deyək, ortada duran hədd, yəni eyni uzaqlıqda duran hədd kənarlardakı onunla eyni uzaqlıqda duran hədlərin həndəsi ortasıdır. Yəni daha sadə dinləndiyə, b kvadratı bərabər adəyi. O zaman bu düsturu burada tətbiq eləsəm, 6 - x kvadrat ortada da eyni uzaq. Onunla eyni uzaqlıqda duran hədlər x-ın 7 - y-dir. Deməli mən 1-ci qaydadan bunu aldım. İndi ədədli silsilə olan qismi yazaq. Dairə ədədi silsilə son üçü. Son üçü budur da bu üçlük. Ədədi silsilədə də x = eyni uzaqlıqda duran hədlərin cəminin yarısı. Çarpaz vursoq 2x = 6 - x + y. X y artıq bir tərəfə. 3x - y = 6. Baxın, 2 dənə tənlik almışam. İndi gəlin görək biz nə edə bilərik təbii ki. Burda ağlıma gələn versiya əvəz etmədir biz belə bir sistem alacağıq. 6 - x-in kvadratı x vuruğun. Baxın, burdan y-ni tapsanız 3x - 6 eləyir. Gətirin y-nin yerinə burada 3x - 6 qoyun. O zaman belə bir ifadə olacaq. Deməli 7 + 6 13 Aha, 13 2 13 - 3x. -3x, bəli. Belə bir ifadə. İndi gəlin bu tənliyi həll eləyək. 36 - 12x + x, x kvadratı = 13x - 3x kvadratı. Tənliyi axıra çıxsaq, sadələşdirsək, deməli x kvadratı - x kvadratı daha doğrusu. Yox, bu müsbətdir. Müsbətdir, bəli, bu da mənfidir. O zaman mənf, müsbət 4x kvadratı. 4x-in kvadratı - 25x 36 da plus burada = 0. Deməli diskriminantını tapsam, diskriminantı eləyəcək. 625, 144, 576, 49. Diskriminantı 49. x1 = 25 +- 7 bölünsün 2 * 4. Köklərinin biri eləyəcək. 32 bölünsün 4 8. Təbii ki, o biri kök kəsir çıxır diye götürməyəcəm. Çünki burada natural ədəd istəyirdi testdə əgər oxusanız görərsiz natural ədəddir. Elə bir kökümüz var, x8-dir. Artıq sizə nə lazımdır? X8-dirsə y-i də burdan taparsınız. 3 vur 8 - 6 24-dən 6 çıxdım. X8 çıxdı bəcə də. Yox, x8 çıxmadı bəcə də. X-in qiyməti deməni neçə çıxacaq? 32 böl 8-dir. Məxrəc 8-dir, 4 çıxacaq. X-a da burada 4 qoysam 3 vur 4 minus 6. 6. Yaxşı. Deməli artıq biz y-nin son həddi 6-dır. X-ınız 4-dür. Baxın bu artıq bu sxemə baxın, birinci yazdığımız sxemə. X y6-dır. Bu 4-dür. 6-dan 4 çıxdım, bura 2-dir. Bu da 7-dən 6 çıxdım 1-dir. Deməli bizim lazım olan ədədlər 1 2 4 6-dır. Sizdən də onun hasilini soruşur. Budu deyir 48. Bizim cavabı E variantı. Həqiqətən 1 2 4 6-nın ilk 3 həddi ədədi silslemə, həndəsi silsleməyə gedir, sonraki 3 həddi isə həndəsi silslemə. Ədədi silslemə. Keçək baxaq buna. 10 nömrəli sualımıza. 10 nömrəli sualda nə deyir? Sonsuz azalan həndəs silsələrin cəmi 3-ə bərabərdir. Baxın. Sonsuz azalan həndəs silslə nədir? B1, B2, B3 bu şəkildə sıralama ilə gedir, sonsuz azalır. Və deyir ki, bu cəm bu cəm bərabərdir bərabərdir niçə 3-ə indi deyir bunun kvadratı sn1 olsun bu da buların kvadratları b1 kvadratı b2-nin kvadratı b3-ün kvadratı hədlərinin dey kvadratları cəmi bunları isə sonsuz azal-azala -azala gedir və bunun cəmi isə 4.5-dir. İndi gəlin bizə nə sual verir? Silsilə vurğun q-nu istirir bizdən. Baxın Yuxarıda cəm düsturu hamı bilir ki, SN b1 bölünsün 1 - q ifadəsi ilə tapılır. Yəni bu sonsuz azalan həndəsiz silənin cəmidir. İndi gəlin bu düsturu tətbiq edim. Aha. Deməli əvvəlcə 1-ci üçün tətbiq edirəm. 1-ci düsturda SN nəyə bərabərdir? b1 bölünsün 1 - q bərabər imiş 3-ə. Aha. İndi keçək 2-ci düstura tətbiq edək. 2-ci düsturun SN-i nəyə bərabərdir? Bu səfər olacaq nə? B1-in kvadratı. Baxın, indi Q-nu hesablamağa gəlincə Q də olacaq. Belə Q-nun kvadratı. Çünki əgər B2-ni B1-ə böləndə Q alınırsa onda B2-nin kvadratı böl B1-in kvadratı da Q-nun kvadratı eləməlidir. Deməli bunun Q-sü də Q kvadratı olduğundan 1 - Q kvadratı bu 4.5-ni. Bizdən də tələb eləyir bu ifadələrə görə Q-nu tap və biz görək burada nə edə bilərik. Baxın, bu ifadəni görürsüz. Burdan B1-i taparam. 3 * (1 - Q). Aparıb B1-in yerinə yuxarıda yerinə qoyacağam. Deməli B1-in yerinə qoyacağam 3. Baxın burada. B1-in yerinə həmin ifadəni yazacağam və artıq kvadratdır deyə yəni, kvadratə yüksəldəcəm. 9 * (1 - Q)². Məxrəcdə 1 - Q²-dir bu ifadəni görürsüz. Onun mən yerinə müxtəsər vurma düsturuna görə 1 - Q (1 + Q) yazıram. Bərabərdir 4.1 sadələşdirək biraz daha. Deməli 1p - q-nun biri gedəcək. Qalacaq 9 vurulsun 1p - q bölünsün 1p + q = 4.5. 4.5-i bölsək 9-a, o da eləyəcək 1/2. Deməli 1 - q 1 + q-mız 4.5-i 9-a böldüm 1/2 və buradan nəhayət cavab alın. Cavabımız nə olacaq? 2. -2q = 1 + q-ya. Deməli, bunu da həll eləsəm -3q = -1-ə qümüz nəhayətində 1/3 çıxır. Belə bir ifadə, bəlkə də biraz uzun getdim qaydanı, amma tam başa düşülməsini istədim. 1/3 cavabımız olacaq D variantı. Bu belə Yəni əgər hədlərini kvadratə yüksəldirsizsə sonsuzdan də sizdən siz, onun baş həddi də birinci həddi də kvadratə yüksələcək qüsüdür. Yaxşı baxaq 11 nömrəli suala. Baxın 11 nömrəli sualda A12-nin əvəzinə A12-nin daha doğrusu A120-nin yerinə də yaza bilərik. Əvvəlcə A20-nin A12-nin yerini an saxlayıram. A20-nin yerinə yazıram. A12 üstə 8-dir. Çünki a12 üstə 8-də yerə girməyə bilir. Bunu yazmağımın avantajı nədir? A12-lər siləcək, qalacaq ixtisar gedəcək. 4d kvadratı bərabər 8-dir. Burda da hər tərəfin d-yə bölə bilərsiz, çünki d bədətdir. 4d bərabər 8 və d-miz neçə çıxacaq? 2. Baxın, d-ni tapdıq. İndi sizdən nə soruşur? Sizə verib 28 16-cı həddi 288-dir və sizdən 1-ci həddi soruşur. Baxın, ilk 16 həddinin açılışını yazaq. 2 A1 üstte gel 15'te böl 2 vur hmm. 15 böl 2 vur 16 beraber 288 e. gelin bunu həll edelim 288 e için önce 16 ya bölürsünüz e, demeli hmm. 288 e 16 ya böldük ve alınan cevabı da 2 vursam o zaman elir 2 A 18 elir o 18 dikə vuranda 36, 15 dikə bərabərdir 36-ya. İndi baxın, D-ni neçə tapmısız iki. Gətirin D-nin əvəzinə 2 qoyun. D-nin 2 qiymətini 2a1 + 30 = 36. 2a1 = 36 və a1-imiz bərabərdir neçə? 3-ə. a1-imiz 3dür, testin doğru cavabı olacaq D C variantı. Bu da belə keçdik növbəti suala. 12 nömrəli suala baxaq. Deməli 13 nömrəli sualda e, cəm düsturunu verib, deyir ilk 2n - 1-ci həddi bərabərdir 4n-in kvadratı - 2-dir. İndi sual verir ki, bizə burdan biz nəyi hesablayaq? Bu ardıcıllığın 45-dən kiçik hədlərinin sayı. Bunun mənası nədir 45-dən kiçik? Yəni an nə vaxt 45-dən kiçikdir? Bu qiymətləri tap. Təbii ki, an deyəndə ağla bu gəlir. a1 + n - 1 vur d kiçikdir 45-dən. İndi mən A1-i və D-ni bilməliyəm ki, mən bu ifadədən bir nəticə çıxardım. Amma necə tapa bilərəm olar? Baxın, mənim övəlimdə SN var. Siz bilməlisiniz ki, əgər S1-i tapırsızsa, elə S1 A1 deməkdir. Birinci, çünki S1 nə deməkdir? Bir həddin cəmi, o da A1-dir. O zaman gəlin burdan n-in yerinə 1 qoyaq. n-ə 1 versən, olacaq S1 = Bir versəm 4 vur 1 kvadratı - 2 vur 1, yəni hansı gələyəcək? 2. Məncə bunu başa düşdük. S1 2-dir. Yəni A1-imiz 2-dir. Artıq mənim əlimdə A1 var, tapdım. İndi mənə nə lazımdır? Bir də D lazımdır. Bəs D-yə necə gələ bilərəm? Deməli n-in yerinə bu səfər 2 qoyaq gəlin. N-in yerinə 2 qoysam 2 2-nin 4 4-çıx 1 S3 eləyir. 2-ni N-lərin burda da yerinə qoysam baxın. Burda da yerinə qoysam 2-nin kvadratı 4 4 4-ün 16, 16-çıx 2 bu da eləcək. Deməli 2 4 vur 2-nin kvadratı 2-nin kvadratı -2 vur 2. 2-nin kvadratı 4, 16, 16-dan 4 çıxırsan 12. Aha, 12. İndi S3 nə deməkdir? S3 ilk üç ədədin cəmidir. Yəni A1 + A2 + A3 12 imiş. Yaxşı, A1-imiz tapılıb 2-dir. A2 + A3 o zaman 12-dən 2 çıxaram 10 eləyər. 10 eləyər və burada mən nə edə bilərəm? A2-nin açılışını yazaram, A3-ün açılışını yazaram, dönüb onlar 2A1 + 3 = 10-a və d-miz neçədir? Biz artıq d-mizi a1-imizi tapışıq, daha doğrusu. A1-imiz 2-dir. Gətirəy bura 2 qoyağ o zaman. 2-ni qoysam əgər 2*2=4 + 3d = 10 və d-miz buradan bərabər 10-4=6, 6-3-ü bölün. d-miz də 2-dir. Baxın, d=2, a1=2. İndi gəlin yerinə qoyaq və ifadənin nə va zaman 45-dən kiçik olduğunu tapaq. A1=2 qoyuram. üstə gəl n-1d-yə də 2 qoyuram kiçik 45-dən 45-dən 2 çıxaram 43. 43-ü 2-yə bölərəm. Daha doğrusu, reduce hesabladım, bəcədiləm. Aha, hər şey doğrudur. n-1 də bərabərdir kiçikdir. 43-ü 2-yə böləndə hardası eləyəcək? Deməli 21 tam 0.5 n-in də üzərinə 21.5-i də üstə bircəli 22.5. 22.5-dən kiçik ilkin natural nömrə neçədir? Bu da hansı ki? 22-dir. Deməli testin cavabı olacaq 22. Baxaq hansı sualdır. 22 var. 22 deməli A variantı 12-ci testdə. Keçək baxaq digər bir sualımıza. Deməli digər bir sualımız 13 nömrəli sualdır. Baxın 13 nömrəli sualda nə deyə bilərəm? A4-ü verib, sizin əlinizdə A4 var, 2-dir. A2 vur A8-i soruşur, ən kiçik qiymət, ən böyük qiymətini. Baxın, bu ıı, A2 vur A8-in ən böyük qiymətini tapmaq üçün sizin əlinizdə olan nədir? A4. A4-dürsə siz gəlin A2-ni və A8-i A4-ə gətirək. Yəni siz A2-nin yerinə yaza bilərsiniz A4 - 2-dir. Təbii ki, bu A2-yə bərabər olur. A8-in də yerinə yaza bilərsiniz A4 + 4-dür. Bu da olacaq 8a8. A4-ün yerinə ikiləri qoyun. 2-2-dir. 2+4-dür. Çox həddini çox həddə vurarkən vurum sadələşdirim. Deməli eləyəcək 4 + 8d - 4-dür. 4d - 8d kvadratı. Bir az daha rahat formaya salaq. 8d kvadratı + 4-dür. + 4. E, 4 Deməli son nəticəmiz nə oldu? Son nəticəmiz kvadrat üçhədlidir. Bizə soruşmur kvadrat üçədən böyük qiymətini. Ta, bizdən soruşur ki, kvadrat üçədən böyük qiymətin harda alır, hansı qiymətdə alır. Deməli siz e, yəqin ki, bilirsiniz AX kvadratı X minus M-in kvadrat üstə gələndə M-i soruşur sizdən. Hansı ki, o da nəyə bərabər? Düstursuz da eləmək olar. Amma vaxt itirməyim deyə düstursuz elə, düsturla eləyəcəm. M bölünsün M bərabər B bölü 2A-nı tapıram. M B-miz neçədir? 4dür. 2 vurusu nəcədir? 8. 2 ilə 4 getdi 2. Bu da 1/4 eləyəcək cavabımız. Deməli, bunu da cavab eləyəcək. Daha doğrusu 8 də mənfidir. O zaman müsbət 1/4. Hansı variantdır? Müsbət 1/4 B variantı. Deməli, indi keçək baxaq 14 nömrəli suala. Baxın, 14 nömrəli sualı mən sizə bir neçə yolla qaydasını göstərə bilərəm. Amma əm, İç göstərmək istədiyim qayda nədir? Deməli, orada bir cosinus pn yazısı var. Siz bilməlisiniz ki, cosinusumuz bizə deyir ki, ardıcıllığın həddi 4n - 5 vur cosinus pn ifadəsi verib. Sualı belə qoyur ki, ardıcıllığın nömrəsi 14-dən böyük olan ilk həddin nömrəsini tapın. Yəni bu nömrələr nə vaxt 14-dən böyükdür? Təbii ki, burada biz kosinusun alacağı qiymətlər oblasında nəzərə almalıyıq. Kosinus mənfi bir-bir parçasında qiymətlər alır. Lakin 14-dən böyük eləmək üçün baxın. N-in yerinə siz natural ədədlər qoyacaqsınız axı. Məsələn, kosinusa 1 versən, indi kosinus pi olur. Kosinusa 2 versən, n-ə 2 versən, kosinus 2pi olur n-ə 3 versək, məsələn, kosinus 3π olur və nəzərə alın ki, bu 14-dən böyük olmasını istəyirsə, baxın. Əgər siz n-ə 1 versəniz, a_n = 4n - 5. Deməli, əgər siz n-ə 1 versəniz, cavab nə olacaqsınız? n-ə 1 verək. a1 = 4*1 - 5-i çıxacaqsa -1. Kosinus 1 verəndə kosinus π Koyus PD eləyir nə? 0.80 dərəcədə -1, müsbət 1, 14-dən böyük deyil. Nə 2 versəniz, ö, deməli a2 bərabərdir 4/8 3 cosinus 2p. Cosinus 360 dərəcədə də alır nə? 1. Deməli bu eləyəcək 3 yenə də 14-dən böyük deyil. Nə 3 versək 3/4-ün 12 12-dən 5 7 cosinus 3p. Cosinus 3p nə deməkdir? 3p hansıçı eləyir? 540 dərəcə. 540 dərəcədə elə kosinus 180-a bərabərdir, yəni mənfi itdi. Xeyr, bu da 14-dən böyükdür. Bizdən soruşur ki, ilk həddin nömrəsini, yəni o həddən sonra hamsı 14-dən böyük ola bilər, amma biz ilk həddi axtarırıq. A4-ü tapsaq, A4, tapsa, A4 = 4*4-ün 16. 16-dan 5-i çıxdıq. 16-dan 5-i çıxdıq, 11. Kosinus 4π. Kosinus 4π neçə dərəcə edir? Elə 360 dərəcə deməkdir. 360-da da alır 1 11 elədir. Nə 5 qoysaq, deməli 5 qoysaq a5 bərabərdir. E, belə çıxır ki, kosinus 4. Deməli 5-i yerinə qoysaq 4 5-in 20. E, 20-dən də elə sifahi çıxaq istəyirsiniz? 4 5-in 20, 20-dən 5-i çıxaram 15. Kosinus neçə? 5b. Kosinus 5b demək. Hardasa 180 dərəcə deməkdir. Yəni bu da eləyəcək hansı ki, -15. Və n-in nəhayət altı qiymətini qoyuq görək, 6-da alınar mı? 6, 6 4-ün 24 24-dən 24 6, çünki cüt dərəcədə cüt dəfə dövr eləyir pi. 6 4-ün 24 24-dən 5 19 eləyəcək. Bu əmsal uyğundur və kosinusda 6 pi. Kosinus 6 pi-də hansıçı eləyəcək? Deməli, elə 360 dərəcədir. 360-da -də da 1 alır 19 belə 19 > 14. -dən. Deməli ilk nömrə ilə 6 imiş. Bu işin biraz uzun tərəfi, yəni biz qiymət verə-verə burada aldıq. Artıq cavabı biz bilirik ki, cavabımız 6-dır. Lakin indi mən biraz daha sadə bir yola başvurmaq istəyirəm. Deməli necə? E, kosinusun 0 olduğu qiymət. Əgər burada kosinus 0 alarsa, ifadə təmiz 0-a çevrilər və heç vaxt 14-dən böyük olmaz. Kosinusun 0-a çevirən qiymətlər dərəcələr hansıdır? 90 dərəcədir. Bir də 270 dərəcədir, düzdür? Deməli 0 mümkün deyil bu olsun. İndi baxaq, məsələn mən bura elə bir qiymət verməliyəm ki, mənfi ədəddə alınmasın, çünki mənfi ədəd alınsa artıq heç vaxt 14-dən böyük ola bilməyəcək. Deməli nəzərə alınmalıdır ki, kosinus belə deyək geçətdir. Kosinus PN 1 bir olmalıdır. 1-ə bərabər güftələr artılır. Bu tənliyi həll etsək PN = 2πk, kosinus 1 2π-dan olur. N də bərabərdir 2k. Deməli N 2k olarsa, bu düzgələr. Buna nəzərə alağ indi. Deməli nə edəcəm? Harda N varsa yerinə 2k əvəz edəməsi aparacağam. Bir az öncə dediyim üsuldan da istifadə eləmir olar. Sadəcə onun mənim fikrimdə biraz uzun gedir. 4-ü 2-yə vursaq 8k, harda n varsa yerinə 2k qoyuram. Minus -5. Bura da qoyaq, baxın, kosinus p, e n-in yerinə də 2k qoyum, olacaq 2pk. Deməli, böyükdür 14. Təbii ki, kosinus 1 eləyir burada, 2pk-da 1 eləyir. Onda olur 8k - 15 > 14-dən 8k - 5. 8k > 19-dan 19-u da 8-ə böləndə, deməli harda 2 tam 8-də 3 eləyib. 2 tam 8-də 3-dən -də böyük gələn ilk natural ədəd hansıdır? Təbrik ki 3-dür. 3-dürsə, apara qanında yerinə 3 qoyaq. 2 vur 3 cavabımız neçə eləyəcək? 6. Bu da eləyəcək yenə həmin variant. Baxaq 15 nömrəli suala. Deməli 15 nömrəli sualda necə eləyə bilərəm? Baxın o 2 vur 3-də 1-i yazıram 1/2 - 1/3 şəklində və yaxud 4 də 4 vur 9 da üstü 5-i yazıram 4/1 - 9/1. Belə də eləyə bilərsiz. Yenə 9 4 vur 9 da 5 eləyəcək. Digərinə baxaq. Bunu da yazıram yerinə 8/1 - 27/1. İndi mən burada nə edə bilərəm? Mən baxıram ki, burada həm mənfi ədədlər var, həm müsbət ədədlər. Mən müsbətləri və mən bir qruplaşdırıram. Baxın. 1/2, 1/4 və bu sonsuzdur. Azal-azala belə gedir. 1/4 1/8 bunları bir qruplaşdırın və bu qruplaşdırdığım nə alınır? Sonsuz azalan həndəsi silsilə. Və ikinci 1/3 1/9 1/27 bunların hamısının qarşısına mənfillər yaranır. O mənfini çıxardım. Qalır içəridə 1/3 + 1/9 + 1/27 və yeni bir azalan həndəsi silsilə alırım. Cəmlə həndəsi silsilənin ardına baxaq. İndi həndəsi silsilənin biz cəm düsturunu bilirik. Bunun Q-üsü necədir? Bunun Q sü müm bilən 1/2 idi. Səhv eləmirəm isə, aha. Bunun Q sü isə 1/3 idi. İndi baxın Q1 tapdı, tapdıq, Q2-ni tapdıq. Cənnin indi cəmləri hesablayaq. Birincinin SN-i bərabərdir B1 bölünsün 1 - Q düsturundan hesablayacağam təbii ki. Birincidə B1-imiz neçədir? 1/2. Q-umuz da 1 - 1/2. Yəni cavabımız 1. Bu birinci cəmi. İkincinin cəmi SN bərabərdir B1-imiz 1/3, 1, 1 - 1/3 3-ün yerinə bu da hansı kimi edəcək 1/3 bölünsə 2. Bu da ifadəsidir. Deməli 1/2. İndi sizdən nə tələb eləyir? Sizdən tələb eləyir ki, bunların arasında axı minustur, fərqin tapmalısınız. Fərqin də tapanda birinciyinin cəmi 1 bir çıxıb, ikincinin cəmi 1/2 iki bir çıxıb 1-dən 1/2 çıxsanız cavabımız olacaq 1/2. Görək hansı variantda var. D variantı testin doğru cavabı olacaq. Bu da belə. Keçək növbəti bir sualımıza baxaq. Növbəti sual 16 nömrəli suala baxım. 16 nömrəli sualda isə deyir ədədi silsilənin artıcıllıq hədləri. Baxın 1x - 2 deyir, 1 5-dir, 1y + 1-dir. 1 isə x + y-dir. Artıcıllıq hədləri olması nə deməkdir? Yəni istə eyni uzaqlıqda duran hədlərin hər hansı məsələn 5 bunlardan eyni uzaqlıqda durur. 2 birinci və 3-cü həddən. O zaman 5 onların ədədi ortasına bərabərdir. Baxın 5 bərabərdir x - 2 topla y + 1 bölünsün 2 ifadəsini. Və eyni qaydanı y + 1 üçün də yaza bilərsiz. y + 1-dən eyni məsafədə duran hədlər hansıdır? 5-in x + y. Yəni y + 1 = 5 ^ x + y / 2. Gəlin görək bax bura yazdığım bu iki tənlikdən nə nəticə ala bilərəm? Deməli, ilk öncə çarpaz vuracam burada. Çarpaz vursam birinciyini çarpaz vuraq. 10 = x + y - 2 ilə də biri topla -1. Bir. x + y = eləyəcək 11. Bunu aldıq, bunu da saxlayıb. İndiki ikincisini çarpaz vurum. Deməli 2y + 2 = 5 + x + y. Keçircək hər birini bir tərəfə. Ədədləri bir tərəf, hərfləri bir tərəfə görək nə qalır? y + minus daha doğrusu olacaq. Aha. x - y = 2-5-3. Baxın, bu da ikinci tənliyimiz. Artıq mən sistem tənliyi yarada bilərəm. x + y-imiz 11d isə, x + y-imiz də 3d isə, -3d isə daha doğrusu. Tərəf-tərəfə toplasam 2x = 8 və x-imiz çıxar 4. X-i 4 aldıqsa yerinə qoyaq, y-imiz də 11-dən 4 çıxanda 7. Sizdən nə soruşur? Baxaq bu misalda hasilin soruşur. Deməli siz də axırda 4-ü 7-yə vuracaqsınız. Cavab eləyəcək 28. Bu da bu şəkildə. Keçək baxaq 17 nömrəli suala. Deməli 17 nömrəli sualda baxın necə olacaq. Baxın S15-i verib 17 nömrəli sualda. S15-in açılışını yazarsınız. S15 = 2a1 + 14d / 2 * 15. Mhm. 14 / 2 * 15 və bərabərdir bu 120. İlk öncə də bunu sadələşdirim, görüm nə çıxır. Deməli, burdan 2-ni çıxardarsınız. A1 + 7-dir. Və 2-lər olacaq ixtisar. 120-ni 15-ə böləndə eləyir 8. A1 + 7 demiz 8-ə bərabərdir. Bunu tapıram və saxlayıram. İndi baxın, bizdən nə tələb eləyir? Bizdən soruşur A2-dən başlayaraq. A2 A5, A8, A11 və A14-ün cəmini tap. Baxın, əgər siz bunların açılışını yazsaz, indi mən şifahi yazacağam bunu. Hərəsində bir dənə A1 olacaq. Olacaq 1, 2, 3, 4, 5 dənə A1. Və dəyərlərə fikir versən, burada 1 də, burada 4 də, burada 7, burada 10, burada 13 də və 35 edəcək, səhv etmirəmsə, bunun da cəmi, aha. Burdan da 5-i çıxardaram a1 + 7 deyə qalar. Və mən əgər bunun cavabını tapmaq istəyəmsə yuxarıya müraciət edim. Bunun cavabı 8 tapmışam. 5 * 8 neçə eləyəcəyə cavab? 40. Deməli testin cavabı olacaq 17-də A variantı. Bu da belə bir sual. Keçək 18 nömrəli suala baxaq. Baxın, 18 nömrəli sualda rahat qayda ilə edə bilmək üçün siz yenə bilməlisiniz ki, indeksləri cəm bərabər olan öz cəmləri də bərabərdir. Necə? a2 ilə a8 baxın indeksləri neçədir 10 eləyir. Bu elə a4 ilə a6-ya bərabərdir cavabları. Yəni siz onun yerinə bunu qoyub əvəz eləyə bilərsiniz. Gəlin keçək həllinə. Baxın 7 vurulsun a2 + a8. a8 yazılır. Bu a4 - a6-dan -a4-ü çıxardıram. Mənfini çıxardıram a4 + a6 qalır belə. Və burada bir şey fikir versəz görərsiz ki Elə bunların indeksləri eyni olduğuna görə mən bunları eyni həddin əvəz eləyə bilərəm. Yəni yazıram onun yerinə. Baxın, əgər A2-nə A8-in cəmi, indeksləri cəmi 10 verirsə, elə bu 2 dənə A5 deməkdir. A5-nə A5-in cəmini verir. Və yaxud A4-nə A6. Bu da 2 dənə A5 deməkdir. Baxın, çünki Belə nəzərdə dedim də, tutaq Lori deyirlər. 4-lə 6-nın cəmi 10 eləyir. 10 2 bunun da indeksi 5-lik 2 dənə o ifadəyə bərabərdir. Yəni siz A2-nin yerinə yazacaqsınız 7 vurulsun 2 dənə A5. A4-lə 6-nın yerinə isə yenə həmçinin 2 dənə A5. Nəyə bərabərdir? 7 * 2 = 14. 14 dənə A5 və - 2 dənə A5. Cavab eləyəcək 12A5. İndi mənə A5-i də verib nə üçün mən A5-ə gətirdim? Gördüm ki, orada A5-dən istifadə elib və 12A5. A5-imiz də 1/2 idi. 12-ni vurun 1/2-ə. Cavabımız neçə eləyəcək? 6. Hansı variantda var 6? B c D-də A5 neçədir? Bağışlayın, A5 1/6 idi. Onda 6-da 1 vurax, mən onu elə 1/2 görürəm. 6-ya 7-dən 2. Deməli cavabımız hansı variantda? B. Bu da oldu, 18 nömrəli sualın cavabı. Son 2 sualımız. Deməli 19 nömrəli sualda gəlin görək nə edə bilərim. Baxın 19 nömrəli sualda mən üçüncü baxıram ki, burda B6 minus bərabərdir B3-ün kvadratı yaza bilərəm. B6-nın yerinə yazıram B3 vur Q-nun kubu yazmaq olar. Niyə sərfl sılıf B3-lə yazdım? Çünki Sa, baxın fikir verin, sağ tərəfdə B3 var. Bunun biri bunun apardı. Deməli nə qaldı? B3 = Q³-u. Bu belə. İndi bunu hələ ki saxlayaq və ikincisinə baxaq. B7-nin əvəzinə yazıram B4 * Q³. B4 * Q³-ün kubu. B4 baxın bu ikinci tənlik hər tənliyidir. B4 də məxrəcdə bərabərdir 8-ə. B4 də getdi. Q kubu neçə çıxdı? 8. Q kubu 8dirsə, onda belə çıxır elə B kub da B3 də 8dir. Q kubu 8dirsə və Q-mu hətta buradan 2 tapa da bilər. Q 2-dir. İndi bizdən gəlin görək nə soruşur. 3-cü dərəcədən B3 vur B5 vur B7. Gəlin görək bu nə deməyidir. Deməli, əgər siz fikir versiniz görərsiz ki, burada e, deməli B5, B5. B3-dən 2 vahid məsafədədir. B7-dən də 2 vahid məsafədədir. Yaddan çıxartmayaq ki, əndəsiz silsilədə hər hansı bir ə həd, digər hədlərdən eyni məsafədədirsə, onda həmin həddin kvadratına bərabərdir. Yəni sadə dilindən belə deyim. B3 * B7 D5'in kvadratıdır. B3 B7 diye vursanın neçə cevabı alacaqsa elə o B5'in kvadratı. Ona görə mən ne inəyəcəm? Burada yazacağım 3. dərəcədən. B3 ile B7'nin cəminin hasilinin yerine 5, B5 B5'in kvadratı koyuram. Vur B5. Bu da eləcə 3. dərəcədən B5'in kubu. Və gördüyünüz kimi artıq burada kublar getdi. İxtisar qaldı nə B1. Deməli mən elə B5-i hesablamalıyam. Bəs B5-i necə hesablayaram? B5-i yazaram B3 * Q kvadratdır. B3-ün var əlimdə 8-dir, Q də 2-dir. 2-nin kvadratı 4 8-in. Cavabımız 32. Testin cavabı D variantı. Mütləq başa düşülə bilirdi bu sualdır. Keçək 20-ci suala. 20-ci sualda da baxın, yenə normal şəkildə açılışlar yazsam A1-in yerin, A1, -i, A5, A9-un cavab çıxacaq. Amma mən bir şeye baxım. A1 e, baxın 20-ci sualdır. A1 A5 neçə neçə artır? İndeksləri 4-dür, 4 artır. A9, 4 artacaq A13, 4 artacaq A17 və nəhayət 4 artacaq A21 olacaq və bunun cəmidir 114-dür. İndi fikir verin bir şeye. 13-lə 5-in cəmi Daha doğrusu belədir. 1 ilə 21-in cəmi 1 ilə 21-in cəmi elə 22. 5 ilə 17-nin cəmi də elə 22. 9 ilə 13-ün də cəmi elə 22. Əgər indeksləri cəmi 22dirsə, deməli A9 ilə A13-ün cəmi neçədirsə, A5 ilə A17-nin də cəmi eynidir. A1 ilə A21-in də cəmi eynidir. Yəni bunların əvəzinə siz yaza bilərsiz 2 vurulsun a 2 yox daha doğrusu 3 dənədirsə 3 vurulsun 3 dənə həd komponent var axı 2-2 qruplaşdırdıqda 3 vurulsun a1 + a21. Niyə məs mən a1 + a21-i seçdim? İndi ona da açıqlıq gətirəm. Deməli bu 114dür. Birinci bunu hesablayaq. a1 + a21 də cəmi hmm, bərabərdir 114-ü 3-ə böləndə 38. Səbəb nədir bunu belə hesablamağıma? A1 + necədir? A21 = 38. Deməli bunu belə yazmaq səbəb odur ki, sizdə nə istəyir? Artıq mən onu görürəm. Burdakı soruşur A3, A8, A14 və A19. Fikir versəniz, əgər 19-la 3-ün cəmi 22. 8-lə 14-ün cəmi 22. Yəni elə bu bərabərdir 2 dənə a13 a3 + a19-a. Və indi bir şeyə fikir verin. 1 ilə 21-in cəmi elə 22. 3 ilə 19-un da cəmi 22 eləyir. Yəni indekslər bərabərdirsə hədlərin cəmi də bərabərdir. O zaman 2 x 38 bu isə nəçi eləyəcək 76 və testin cavabı D variantı. Bu da sonuncu testimiz.